2023-cü ilin 12 martında reallaşacaq. Oscar mükafatları üçün kateqoriyalar üzrə son tarix isə noyabrın 15-nə təyin edilib. Səsvermə dekabrın 12-sində başlayacaq və qısa siyahlar dekabrın 21-ində elan olunacaq. Xatırladaq ki, bu ilki Oscar mükafatları böyük qalmaqalla yadda qalıb. Məşhur aktör Will Smith'in komediya ustası Chris Rock'a sillə vurması rezonans doğurur.